Övladlarım heç vaxt üz qarası olmayıblar. Bu sözləri müğənni Manaf Ağayev xəbər ətər verişində qonaq olarkən deyib. Bugün utanmadan, çəkinmədən deyə bilərəm ki, çox xoşbəxt atayam. Uşaqlarım indiyə qədər nə adıma xələt gətiriblər, nə də üz qarası olublar. İfaçı övladlarından söhbət açıb. Hər bir atanın övladına borcu olur. Şükür Allaha, bütün övladlarımı oxutmuşam, evləndirmişəm. Hamısına ev eşik vermişəm. Mənə qulluq etmələrini istəmirəm. Ziyan və ya cərimə olmayıb. Heç vaxt özümə görə nəsə əldə etməyiblər. Hər uşağım 2-3 universitet bitirib. Manaf özü heç oxuyan olmayıb, heç orta məktəbi düzəməlli oxumamışam. Necə mənə oxşaya bilərlər ki? Anaları ziyalıdır deyə onlarla məşğul olub. Uşağın genindən, qanından asılıdır. Qeyd edək ki, Manaf Ağayevin oğlu Müşfiq Ağayev mart ayında sərxoş halda avtomobilini idarə etdiyi üçün yol patrul xidmətinin əməkdaşları tərəfindən saxlanmışdı. O, 5 sutka həbs olunmuşdu.